Gece saat 3-4 ərəfəsində heyvanlar, qonşular hay saldı ki, bura yaralı heyvanlar gəlib. Onun üçün biz də durduq, baxdıq arxaca ki, heyvan təmiz, canavar qırıb. Hardasa bir 30 atan ölübdü, 25 atan da yaralıdır. 10-15 dənə də heyvan tapanmadı ki, o da kanala manala hara tökülüb dağılıbsa tapanmadı ki. Əvvəllər yox, belə hadisə, canavar zad olubdu, gəlibdi, amma ziyanlıq olmayıbdı. Ziyanlıq eləməyibdi, əvvəllər olubdu, gəlibdi, qalmışıq. Görmüşük, qalmışıq. İlk dəfədir, yəni böyür başlarına meşədir, zaddır, canavar çakal doludur, qardaş, hər tərəf. Vallahi doludur.